Çox yaxşı. Mən onların gəlməsin həm dövlətimiz üçün, həm xalqımız üçün, həm hərbi üçün çox gözəldir. Həm Qarabağımız üçün çox gözəldir, onun qorunması üçün. Gəlib bu sülh məramlı ordunun yerləşməsi təhdiqə layiq bir işdir. Mən prezidentimizə də can sağlığı arzu edirəm, hərbiçilərimizə də can sağlığı arzu edirəm. O gün olsun ki, bu qaçqın köçkünlərimiz hamısı öz el obasına yığışsınlar, şəhidlərimizə də rəhmət eləsin, onların da valideynlərin qarşısında baş əyir. Gözəl, sümlərin qumlar Azərbaycana lazımdır, təbii ki, onların bizə xeyri olar, Allah buysa. Ali Baş Komandanımızın təbii ki, bu əmridir. Deməli, lazımdır ki, gəlir Azərbaycan üsullarını qoşurlar. Əlbəttə yaxşıdır ki, bu hər halda bir o araya bir ki, salan olmayacaqlar, nizam, intizam olacaq. Ondan sonra hər halda bunların olması bizim xeyrimizədir. Cəmaat xalq bilir onsuz. Yəni, deyirsiniz ki, sürməramlıq vələn cəlb olması bölgədə əlbəttə sakitliyə səbəb olacaq. Əlbəttə sülhü bərqərar edəcək. Bölgədə sakitlik olacaq. Çox gözəl. Çox qəşəng. Çünki sülh mərəlim ordunun Azərbaycana gəlməsi iki ölkə arasında müfəqqətli olaraq mehribancılıq yaradılmasına əsasını qoyur. Yəni, o sülh mərəlim ordu Ermənistanın və ya da Azərbaycanın bir-birinə qarşı müxalifə güllə atmağına icazə verməz. Allah müsəlmanların hamısının canı sağ eləsin, birlik var. Qardaşlar sağ olsun, türk qardaşlar. Allah onların canını sağ eləsin. Sonra əsasən o türklərin orada yerləşdirməyə laf yaxşı. Bir yaqın bundan sonra yaxşı olar da inşallah. İndi Allahın izni ilə de, biz nə deyə bilək? Bəli, Ali Baş Komandan məsləhət görübsə, əgər biləsə, yaqın ki, onun dediklərinlə ki, biz gedməliyik, həmsə yaxşı olar. Yaqın ki, bizdən yaxşı, savadlı bir insandır. Allah onun canına dəyməsin. Bütün hərbçilərimizdən biri. Qəşəng, cənab prezidentimiz var olsun. Onun nə məsləhət görübsə, elə də olmalıdır. 30 ildir ta gözləyirik, şükür olsun Allaha ki, sülh yolu ilə. Allah şəhidlərimizə rəhmət eləsin, prinsi. Yaralı əsgərlərimizə Allah şəfa versin. Prezidentimiz də nə buyurub, elə də olmalıdır. Şükür onun məsləhətinə. Münasibətim mənim lap yaxşıdır. Yəni, həm Rus iştirak edəcək, həm də Türk iştirak edəcək. Azərbaycan üçün çox əla bir, yəni, vacib qərardır. Çünki həm də təhlükəsizliyimizə əməl olunacaq. Çünki iki dövlət arasında münaqişənin sülh yolundan həll olmasına böyük təsir olacaq. Mən Azərbaycan vətəndaşı olaraq mən sülməramları türk istəyərdim gəlsin. Sülməramlı o deməkdir ki, yəni bütün bir neçə ölkədən olmalıdır. Ancaq o Rus bugün özü gəlib və Türkiyəni də istəmir. Bu düzgün deyil. Mən buna şəxsən bir Azərbaycan vətəndaşı olaraq etiraz edirəm. 63 yaşım var, bundan sonra yaşasam da deyəcəm ki, Rusun bizə xeyri olmayıb. Bugünkü günəcən Rus bizdən qidalanıb. Bizdən yeyib içib malımızı, dövlətimizi, hər bir şeyimizi, axırda ballarımızı da Rus qırdı, Erməni qırmadı, Ruslar qırdı, yenə də gəlir ki, qalanı qırmasın gəlir ora. Onlardan sülh tərəflər ola bilməz. Yenə də türklər gəlsəydi, türklər gələcək, ona söhbət yoxdur. Orada türk olmalıdır, Rus olmalıdır, öldü. Ermənilər kimi arxan idi, Ruslar arxan idi. Da. Bu işləri gördü. Allah axırın xeyri. Gəlməyə yaxşıdır ki, ona görə ki, itkisiz, ölümsüz, yatsız. Hamısı həyətə keçiriləcək inşallah, yaxşı olar Allah qoysa. Özdə ki, Rusun ki gəlirsə, Türkiyənin ki də gəlir inşallah. Fikrim mən kiməm ki, nə fikir bildirim də, dövlət başçımız özü fikrim bildirib də. Sizcə nə kimi rol oynayacaq sülh məramların gəlməsi? İnşallah yaxşı olar, Allahın köməkliyinə. Fikriniz müsbətdir mi? Bəli.